ona ən ağır cəza xanım belə olar da, İrandakı bizim müsəlman xalqının qanunu kimi onlara asmaq lazımdır. Onu xalqın qarşısında asmaq lazımdır. Məncə ölüm cəzası bağışlamaq olmaz. Heylə Allahsız, vicdansız, layaqətsiz insanları heç vaxt bağışlamaq olmaz. Ona öncə Allah cəzasını versin, sonra bizim bəndələr. Elə cəza versin ki, bir də körpələrə, mənim də öz körpəm var, biri qəribdədir, biri burdadır. Ona Allah Taala elə cəzasını versin ki, sonra bəndələr elə qalxsın ayağa ki, bir də uşaqlara zülüm verməsinə, yazıqdır, körpələrin heç bir günahı yoxdur. Əgər böyüklərin günahı varsa, onu uşaqdan qisas almaq lazım deyil. Onu elə qoy böyüklərdən qisas alsın, bu qədər. Ümumiyyətlə, o doğrudan da vəhşilikdir, vəhşilikdir, insaniyyətli deyil, insan hərəkəti deyil. Elə, onlara heç insan da demək olmaz elə bəndələrə. Ona ümumiyyətlə, ölüm hökmü verilsə, bir də bəlkə o vəhşiliklər təkrarlanmaz. Çünki o uşağın heç bir günahı yoxdur, uşaqdır, mələkdir o. Ona əl qalxdısa, deməli, o insan deyil, o heyvandır. Elə heyvanlara hansısa cəza verib gedib, o türmələrdə yatsın, dincəlsin, amma elə insanlar ümumiyyətlə vicdanı da olmur. Ona insan da demək olmaz. Ona bir sərt cəza verilməlidir ki, bir də təkrarlanmasın. Elə, yenə dedim ki, həmin qıza başına açılan oyun, o qıza düşdüyü vəziyyət onun başına gətirmək lazımdır. Sadəcə bu. Yəni, çünki onun ən ağır cəzanı nədirsə, o olmalıdır. Yəni, onu bütün xalq istəyir, tək mənim istəyəmləm deyir ki. Ən ağır cəza verilməlidir. Məsələn. Yəni, qanunların ölüm cəzası yoxdur da bizdə. Yəni, Azərbaycan cinayət məcəlləsində ölüm cəzası yoxdur, amma ən ağır, ömürlük cəza verə bilərlər. Ən ağır cəzanı təbii ki, ölüm cəzası daha uyğundur. Eləsinə ən ağır cəza verilməlidir. Yəni, elə insanlar sağ buraxılmamalıdır. Səbəb nədir? Niyə ölüm cəzası istəyirsən? Körpüyə əgər qıyılıbsa, yəni bu belə olmalıdır da, onun heç bir günahı yoxdur. Məsum mələk uşağı elə qəddarcasına işgəncə verib, elə öldürübsə, elə onun ölüm cəzası haqqdır. Ancaq ona elə bir cəza vermək lazımdır ki, ancaq onu nərminin başına necə iş gətiribsə, onu da elə onun başına elə bir iş gətirsin. Yəni, onu da yandırmaq lazımdır ki, bu dərs olsun eləcənə qatillərə ki, az yaşlı körpə uşağı yəni, elə vəhşicəsinə, belə qəddarcasına öldürmək olmaz. Yəni, mən belə hadisəni ancaq Xocalı faciəsində görmüşəm. Bu, yəni, müsəlmanın yəni, qanununda əgər müsəlmanlıq varsa onda, onu necə deyim, sizə başlayalım. Yəni, o, elə bir şeyi müsəlman eləməz, o, ancaq erməniyə yaraşır. Valla, həmin o qatilə bizdə dəsən ölüm cəzasını ləğv eləyiblər, amma ona baxmayaraq onu birbaşa edam eləmək lazımdır. Mən ancaq onu deyə bilərəm, çünki bu çox görünməyən bir hadisədir bu. Ancaq onu ölüm hökmü, özü cəmatın gözü qarşısında. Elə həmən kənddə bilməyəm, onu haradasa eləmək lazımdır ki, bir dəfəlik belə işlərə son qoyulsun, belə vəhşiliklərə son qoyulsun, mən onu deyə bilərəm. Düzdür, Azərbaycanda güllələnmə, asma, xalqın qarşısında asıb onu yandırma qanunları yoxdur. Amma mən istəyərdim ki, onu xalqın içində asıb yandırmaq lazımdır. Çünki günəhsiz mələk balanızı yandırıb və dırnaqlarını çıxardıb ki, onun DNT analizi bilinməsin, öz izini itirsin. Allah böyükdür. Yəni, inanırıq ki, onun haqqı yerdə qalmayacaq. Qanunlarımız da istənilən formada onun cəzasını verəcək. Biz bunu deyə bilərik ki, Allah onun qətlə yetirənin Allah tərəfindən bəlasını versin. Ən ağır cəza. Özdə ki, cəmaat qarşısında elə cəza verilməlidir ki, hamımızın övladı var. Şəxsən kim olur olsun, mən qovmam, kim olur olsun, ona ağır cəza. Daha ki, övladım olsa, ona ağır cəza verilməlidir.